Avrupa İttifakı'nın Cenubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyba Klar, News Armenia nəşrinə müsahibəsində Avrupa İttifakı'nın Rusiyanın Qarabağda müharibəyə son qoymaq üçün əsas səylərini tanıdığını deyib. O bildirib ki, Avrupa İttifakı Rusiya Federasiyasının bu istiqamətdəki diplomatik fəaliyyətini yüksək qiymətlədir. Stat, Avrupa İttifakı'nın səyləri regionda davamlı sülh və təhlükəsizliyə nail olmaqda Ermənləri və Azərbaycanlıları dəstəkləmək üzrə öhdəlikləri tamamlayır. Avropa İttifaqı başa düşür ki, İrəvan və Bakı arasında sülh müqaviləsinin hazırlanması prosesində danışıqlar bu ölkələrin xarici işlər nazirləri tərəfindən aparılacaq. Lakin bir çox digər departamentlərin və tərəflərin, o cümlədən Avropa İttifaqı nümayəndələrinin iştirakı da tələb olunacaq statın sonu. Ermənistan və Azərbaycan hökumətlərinin yaradacağı İki tərəfli komissiyanın sərhədlərin delimitasiyası və demarkasiyası eləcə də regionda təhlükəsizliyin təmin edilməsi üzərində işləyəcəyini vurğulayan Klar, erməni jurnalistin bütün israrlı suallarına baxmayaraq Qarabağın statusu məsələsinə ötəri belə olsun toxunmayıb. Bu da ermənilərdə dərin məyusluq hissi yaradıb. Ermənilərin fikrincə bu məqam Avropa İttifaqının da Qarabağ probleminin artıq çözüldüyünə inandığını göstərir.